əziz izləyicilərim. Ən əyləncəli şov biznes xəbərləri efirdədir. Biz talk show olaraq şov bizlesdə nələri biliriksə, sizləri də agah etmək istədik. Odur ki, əzizlərim, ekran qarşısına yaxın əyləşin, talk show efirdədir. Gözlərin aldı mənim, kəməndə saldı mənim. Getmə, getmə, gəl, gözəl yarım. Baxa görək, Babək Niftəliyev Kəlbəcərə geçsəydi, Qarabağ şikəstəsini necə oxuyardı? Qarabağ şikəstəsini həm kədərli, həm sevinçli oxuyardı. Sevinçlə kədər bir-birə qarışardı. Sevinç ona görə ki, Qarabağımıza qovuşdu. Kədər ona görə ki, neçə illərdir ki, biz o torpaqları həsrətdik. Babək Niftəliyev, görəsən özünü əsrin məcnunu hesab edirmi? Ümumiyyətlə, müasir məcnunu necə canlandırardı? Əsrin məcnunu biraz çılğın, biraz çevik, biraz hərəkətdir. Tərbiyəsinə görə, etikasına görə moğan ustalar. Ən əsası, milli musiqiyə olan münasibətim daha artıq. Heç yeni keçirtmirəm, deyirəm, amma adı yadımdan çıxır qozalığıma görədir ya. Ancaq yaxşı baxıram. Yeniliklər üçün çalışan, daim gündəmdən düşməyən Babək Niftəliyev, görəsən hansı yenilikləri ilə sizlərin görüşünüzə gələcək? Son dövrlərdə deyəndə ki, əsas albom üzərində işləyirik. Altay Niftəliyev, Araz Ağverdiyev, onlarla bir yerdə çalışıram. İnşallah bu yaxın günlərdə yeni albomumuz işıq hızlı görəcək. Babəkin tələbələri mikrofonumuzu görən kimi başladılar, nə başladılar? Tərif, tərif dalınca, tərif, tərif ardınca. Razıyıq, Babək müəllim. Hər müəllimdən biraz da olsa nəsə öyrənirsə, bu bizim üçün qənimətdir, həqiqətən. Babək müəllim çox yaxşı dərs deyir. Dərs zamanı hamı sərbəstlik verir və biz çox şad oluruq ki, Babək müəllim kimi müəllimdən dərs aldıq. Yəni, Babək müəllimin, necə deyim, belə pərəstkarı kimi, yəni çox xoşum gəlir. Müəllimi belə olan, tələbələri də məhz belə olmalıdır. Sonra talk show növbəti yeni məlumatlar ilə sizin qarşınızda olacaq. Odur ki, sağ olun, salamat qalın. Düz bir həftədən sonra talk show-un yolunu mütləq gözləyin.